döyədi o günləri. Polis maşınına qoydu, apardı. İki uşaq anasıyam. Mən orada 4 saat saxladım, baxsaya uşağın burnundan qan asıldı. Sudur qaz tutdu, polislərə yalvardım, xahiş elədim. Bir dənə skoru çağırın, çağırmadılar. Qardaşım Qarabağ əlilidir, atam 91-lərdəndir, gəlinimizdə Kəlbəcər qaçqınıdır. Gəncədən Gəncəyə qaçqın düşmüşük, bizə kömək eləyin. Evimi vurup çürdüler. Bir haftadır ki evimi düzelttiler. Yağışın tükürlerin altında kalmışlar. Komşunun evini çürdüm de takım et evi de çürdüler. Yani yakışı eliyle elimizin içinden gelir. Gelir de çık kiriye. Kefin çemir, otumsa çık kiriye. Oğlanlarımızın kolunu vururlar. Oğlanlarımızın kolunu vururlar. Şer atır. Etirirler şer atırlar ki ya kol çekersen ya oğlan. Mecbur eliyir. Mecbur eliyir. Tercih gösterir. 300 manattan kvadratı bize pul teklif eliyirler. Məktəbə gedən uşaqlar var, onları çöllərə salır, deyil, evlərinizdən çıxın, evlərinizi uçurduram. Evlərimizdən çıxmayanda bizə ağır, biz söhüşlər söhüyür. Deyil, sizə ər tapacam, qolumuzu vurur, maşına salır, aparır, polis idarəsində saatlarla saxlayır. Mən ki, daha cəmadı qırıqdır, satırırlar, ey da. Bu məharət kimdir ki, gəlib cəmadı, ərini burada döyür, aparır, qoltuqlayır, aparır, milis maşınına qoyub.